karantin şəraiti olduğu için məktəblərimiz bağlanmışdı. Ona görə də sizə köməklik məqsədilə bugün fotosintez mövzusuna ait bəzi çalışma nümunələri həllini sizə izah etmək gün daxilində çalışacaq. Vaxtımızın az olmağı ilə, telefon çəkilişi ilə, mənim ev şəraitimdə getdiyinə görə vaxtımız da həmçinin məhduddur. Üzürlüyə səbəb eləməyinizi əvvəldə xahiş edirəm. Bütün lövhənin olmamasını nəzərə almaq üçün xahiş edirəm. Mən bu məsələləri lövhədə qeyd etmişəm. Hazır şəkildədir. Onların izahlarını sizə qeyd edirəm. Fotosintez mövzusuna ait məsələ həlli nümunələr. Fotosintez nədir? Bildiyiniz kimi günəş əsas enerji mənbəyi rolunu oynayır. Mənim məqsədim əsas məsələlərə yönəltməkdir. Çünki bunu nəzər hissələrini artıq istəyən müəllimlərimiz deyirlər. Bitkinin yaşıl hissələri günəş enerjisindən istifadə edərək qeyri-üzvi maddələrdə, yəni su və karbon qazında, yəni tərkiblə kasıb olan su və karbon qazında qeyri-üzvi maddələr olan maddələrdən üzvi maddələr sintez edirlər, yəni nişasta istehsal edirlər, sonda o glikozaya gəlib çatır və bitkilərin mənimsəyə biləcəyi bir formata və yaxud canlıların mənimsəyə biləcəyi bir formata düşür. Bizim birinci məsələmizdə aşağıdakı kimi verilir. Məsələdə 10 qram karbohidrat sintez olunması üçün bitkinin yarpaq səthinə, yəni sahəsinə nə qədər günəş enerjisi düşər. Dərsliyimizdə qeyd olunubdur ki, bir saat müddətində 1 kvadrat metr yarpaq səthinə düşən günəş enerjisi orada 1 qram üzvi maddə hazırlar. Yəni fotosintezin məhsuldarlığı bununla qiymətləndirir. Ona əsasən mən aşağıdakı formatda misalı həll edəcəyəm. 1 saatda qeyd edirik. 1 saatda 1 qram üzvi maddə. Üzvi maddə yaranır. Məsələmizdə 10 verilibdir, ona görə 10-da x götürəcəyik. X bərabərdir, oldu 10. 10, yarpaq səthinə nə qədər günəş enerjisi düşər? O enerji, bilirsiniz ki, üzvi maddənin alınması ilə, burada qeyd etdim, mən üzvi maddə yaranır, yəni karbohidrat yaranır. 1 qram karbohidratın, 1 qram karbohidratın deməli, yanması zamanı 17 tam, 10-da 6 kilocu olur. Enerji ayrıldığından 10-da da x olar. X bərabərdir. Deməli, burada 176 kilocol. 176 kilocol enerji alır. Cavab 176-dir. İkinci misalımız fotosintez prosesində 32 litr karbon qazı olursa, neçə litr oksigen qazı buraxılır? Mən onun həlli variantını aşağıdakı kimi yazıram. Fotosintezin işıq mərhələsinin təmini belədir. Deməli, 6 mol CO2 plus 6 mol H2O, belə də 1 mol C6H12 oksigen 6 plus 6 mol oksigen 2. Buna uyğun olaraq litrlə soruşulur. 6 vurulsun 22 tam, 10-da 4 litr. Karbon qazının miqdarı verilib burada 32-ni elde edirik. Oksigenin miqdarı məlum deyil. Litrlə soruşulduğundan 6 vurulsun 22 tam, 10-da 4 qeyd edirik. Məsələ artıq hazırdır. Yəni 6 tam, 6 vurulsun 22, 10-da 4 litrdə, 6 vurulsun 22, 10-da 4 litr, bu litrlər getdi. Yəni qalar 32-də, x bərabərdir 32. Üçüncü misalı kimlərə? Son üstündə yazıq, ayağımda biraz varif bozluğu var. Məsələn, nömrə üst elədir. Fotosintezin qaranlıq fazasında 2 mol glikozanın sintezi üçün nə qədər hidrogen lazımdır? Mən onu belə yazmışam. Deməli, CO2 plus 24 hidrogen atomat şəkildə C6H12 oksigen 6 plus 6 mol H2O. Burada buna uyğun 24, yəni hidrogen atomlarına uyğun 1, qısa isə məsələn şərtində göstərilir burada, 2 moldur, 2
kim oldu? Ya da x beraberdir 48 eder. Mesela 4'te fotosintezin işık fazasında 120 mol hidrojen yaranması için karanlık fazada neçə mol karbon gazının udulmasına sebep olar. Burada fotosintezin işık fazasının başlangıcında gedir, lakin karanlık fazanın reaksiyası tələb olunur. Odur ki, mən bu məsələyə aşağıdakı kimi yanaşmışam. 6 mol CO2 karbon dioksit plus 24 hidrojen müsbət. Bilirsiniz ki, bu ATS sintetizə kanalından keçəndə üzr alınır. C6H12 oksigen 6 plus 6 mol H2 varmış. Göründüğü kimi burada oksigen yoxdur, su molekulu alınıbdır. 6 mol CO2 24 hidrojen müsbət. Məsələnin şərtində də 120 verilibdir. X-a da 120 verilibdir. X bərabərdir 6 burası. Deməli 120 bölünsün 24. O da edəcək 30 mol. Fotosintez zamanı neçə kvadrat metr yarpa sahəsində, səthində, yəni 15 saat ərzində 300 gram üzvi maddə yaranır. 5-ci misalı mən aşağıdakı qaydada. Işıq fazasını qeyd edirəm. 6 mol plus 6 mol H2O 1 mol glikoza alınır. 6 mol oksijen. Formula açısam. Verilib ki bizə. M verilib. M 300 gram verilib ki. 300 gram verilib ki. Məsələnin şərtində T verilib 15 saat. T bərabərdir 15 saat. 15 saat. Buradan S-i taparıq. Tapmalı. Tapırıq. S bərabər sual işarəsi. Yazırıq. M bərabər S vurulsun. T qısturundan S-i tapıq. S bərabər M-in qiymətini qoyaq yerinə. M bölünsün T. 300-ü bölürük 15-ə. Bərabərdir 20 kvadrat metr yataqsa. Cavab 20-dir. 6-cı misalda, 6-cı misalda mən aşağıdakı qaydanı çəkmişəm. Deməli, şərtim götür orada. Delta M bərabər S vurulsun delta T. Üstür tətbiq olunur. Delta M bərabərdir 200 verilibdir. Günün uzunluğu 14,5 saat götürülübdür. Sutkarı da 20 götürüb. Bu cəmi demək eləyəcək 58 min. Bunu bir də yoxlayarsınız. Özünüz də yoxlayarsınız. Qram. Onu da çevirəndə eləyəcək 58 kilogram. Cavab budur. Hatta fotosintezdə 1344 litr karbon dioksidinin udulması üçün İşıq fazasında proton kanalında neçə hidrojen atomu keçməlidir. Bilirsiniz ki, xloroplastın deməli filakoidlərində, yəni qranlarında potensiallar fərqi 200 MV-yə çatdıqdan sonra orada ATP sintetizə kanalı açılır. Bu kanaldan uyğun reaksiyanı qeyd eləyək. 6 mol CO2 plus 24 hidrojen müsbət. Burada qeyd edilir C6H12 oksigen 6 plus 6 mol H2O. Nəfədəyi yaxşı alınmıq. Burada 6 var olsun 22 onda 4 qeyd edirik. Litrlə soruşub. Bu alına da 24 mol 1344 litr verilibdir. Burada da x. X bərabərdir. 240 eləyəcək. Hidrojen 6. Cavab budur. 3,5 saat ərzində 1 kvadrat metr yarpa səthinə düşən enerjinin məhsuldarlığı nə qədər olar? Məsələyə mən aşağıdakı kimi yanaşmışam.
səhkizini öyrənmişlər. 1 kvadrat metr yarpaq sahəsində bildik ki, 1 qram üzvi maddə hazırlanır. Buna uyğun olaraq 1 kvadrat metr yarpaq sahəsində 1 qram üzvi maddə hazırlanır. Hazırlanır. X-də də 3.5 x bərabərdir. Deməli 3.5 qram. Sonuncu misalımız 5 kvadrat metr yarpaq səthində 1 saat ərzində nə qədər günəş enerjisi düşər? 9-cu məsələni mən bu cür həll eləmişəm. 1 kvadrat metr yarpaq səthində 1 qram üzvi maddə yaranır. 1 qram üzvi maddə yaranır. 5-ə x götürdüm. X bərabərdir. Bu elədir. Deməli 5 qram. Sonra 1 qram karbohidrat. 1 qram karbohidrat, yəni yaranan nişasta karbohidrat, hidrat 17.6 kilosu olursa, 5-də verəcək x, 5-də verildi x, x bərabərdir, buradan düşər, 88. İndi 1-də 100 götürək, 88-də x, 88-də x bərabərdir 8800 kilojoul. 8800 kilojoul. Bir də uşaqlar, bura diqqət edirsiniz. Bildiyiniz kimi fotosintezin sürətinə təsir edən xüsusi amillər var ki, bu elədiyim məsələlər biraz sürətli də olsa çəkilişə görə üzüldü hesab edir. Bunları bilmək lazımdır. Kurikulum dərsində qeyd olunur. Fotosintezin sürətinə təsir edən daxili və xarici amillər vardır. Fotosintezdə gedən səthin sahəsi əsasdır. Ona da məsələ getdi. Xlorofilin miqdarı əsasdır. Bitki yarpağında ağızcıqların sayı bir əsasdır. Fermentlərin miqdarı əsasdır. Bu fotosintezin sürətinə təsir edən daxili amillərdir. Xarici amillər isə karbon qazının miqdarıdır, istilikdir, su və mineral maddələrdir, işığın sürətidir, işığın dalğa uzunluğudur və bunların hər birinin məsələləri vardır. Temperatur 25-35 səsiyə çatdıqda fotosintez sürətlənir. Temperatur sonrası yüksəlməsi isə prosesi zəiflədir. Fotosintezin ümumi şərti tənliyi aşağıdakı kimidir. İşıq mərhələsində molekulyar oksigen əmələ gəlir, ATF sintez olunur, atoma hidrogen alınır. Əmələ gəlmiş ATF və hidrogen atomu qaranlıq fazada glukozanın sintezində iştirak edir. Hidrogen stromada olan NADF, yəni nikotinamidin adenin dinukleotid fosfat vasitəsilə daşınır, reaksiyası belədir. Stromada 5 karbonlu karbohidrat pentoza olur. Fotosintezin sxemi isə 5C6, 2 mol. Qeyd elə, C6H12 oksigen al. Fotosintezin qaranlıq fazasının tənliyi isə CO2, 24 mol hidrogen atomu, C6H12 oksigen 6 mol H2O.